Rusiyanın Vaqner muzluları Ukrayna sərhədi yaxınlığındakı Rostov şəhərinə daxil olduqlarını elan ediblər. Onlar Rusiyadakı hərbi rəhbərliyi devrəcəklərini bildiriblər və bəyan ediblər ki, sitat sona qədər gedəcək, sitatın sonu. Rusiya prezidenti Vladimir Putin yaranmış vəziyyətlə bağlı etdiyi televiziya müraciətində böhranın öhdəsindən gəldiyini bildirib. O, Rusiyanı müdafiə edəcəyinə söz verərək böhranla mübarizə üçün göstərişlər verdiyini vurğulayıb. Putin Wagner'in hərəkətlərini sitat arxadan vurulan zərbə adlandırıb. Sitat: "Biz xəyanətlə üzləşdik. Hədsiz ambisiyalar Rusiya qarşı xəyanətə gətirib çıxardı." Sitatın sonu. Qısa televiziya müraciətində Putin bircə dəfə də olsun Wagner silahlılarının rəhbəri Yevgeni Prigojinin adını çəkməyib. Putinin çıxışından sonra Wagner'in Telegram kanalında Prigojinin səsinə bənzəyən səslə müraciət yayılıb. Audio yazıda deyilir ki, Wagner döyüşçüləri vətənə xəyanət etməyiblər. Əksinə onlar sitat, vətənin gələcəyi uğrunda mübarizə aparan korrupsiya yalan və bürokratiya qarşı çıxan vətənpərvərlərdir. Sitatın sonu. BBC Rus xidmətinin mənbələrinə əsasən Wagner döyüşçüləri Rostovla paytaxt Moskva arasında yerləşən Voronej şəhərindəki bütün hərbi obyektləri nəzarət altına alıblar. Voronej şəhərinin rəsmiləri hələlik bu iddia ilə bağlı açıqlama verməyiblər. Wagner qrupu daha əvvəl Moskvaya doğru gedəcəyini açıqlayıb. Wagner özünü özəl hərbi şirkət kimi təsvir edir. Bu qrup ilk dəfə 2014-cü ildə Ukraynanın şərqində Rusiya yönlü separatçı qüvvələrə dəstək verərkən nəzərə çarpıb. Həmin dövrdən bəri o xeyli böyüyüb.